Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycanda koronavirus infeksiyasının 108 yeni yoluxma faktı qeydə alınıb, 350 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan Oku24.com-a verilən məlumata görə analiz nümunələri müsbət çıxan 3 nəfər vəfat edib. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 8331, bugünə qədərsə ümumilikdə 3.559.951 test icra olunub.